demeli. Sıfıra beraber edirəm. Olur 3 bir x beraber 20'ye ikisi X'i de tapanda 20'nin 3'e hasili edici 60. Demeli, funksiyanın sıfırları olduğu 60 c bende. 25. sualda deyilir ki, Əvvəlcə 24-cü sualda deyim. 24-cü sualda deyilir ki, funksiyanın sıfırlarını tapın. E, sıfırı yoxdur, çünki bunu sıfıra bərabər etsəm hə həll etmək mümkün deyil. 25-ci sualda deyilir, funksiyanın qrafiki k kvadratı -3-də bir nöqtəsindən keçirsə e, k-nı tapın. E, deməli x-in yerinə k qoysan 25-ci sualda x x-in yerinə k qoysan olacaq k bölünsün k-nın kvadratı bərabərdir y-nin də yerinə -1/3-ü qoyuram k-lar ixtisar gedir 1/k = -1/3 k-nı da tapanda surə surətə bərabərsə məxrəc də məxrəcə bərabər olmalıdır o deyir k = -3 t bəndidir 26-cı sualda həmin kimi sualdandır. 27-ci sualda deyilir ki, funksiyanın təyin oblası 3-dən başqa bütün qiymətlər alır. Hansı funksiyanın təyin oblası x-in ala bilməyəcəyi qiymətlər toplu ala biləcəyi qiymətlər topluğudur? Burada da x 3 ala bilməz, çünki 3-dən başqadır. Ona görə baxıram məxrəcə. Məxrəc 0-dan fərqli olmalıdır ki, ə, cavab 3 olmasın. Baxıram, hamısında hansını məxrəci 0-dan fərqli etsəm cavab 3 olacaqsa, deməli onun mənası yoxdur. Bunun məxrəcini 0-dan fərqli etmək olmur. Bunun məxrəcini 0-dan fərqli edəndə x kvadratı - 9 fərqlidir 0 yazsam, x fərqlidir, müsbət - mənfi 3 olacaqdı. Lakin yalnız 3-dən dediyinə görə Bizdə müsbət -3 götürülmür. Yəni -3 də daxildir burada. Cavabda amma müsbət 3 lazımdır, təkcə müsbət 3. Bunun məxrəcini 0-a bərabər edə bilmirəm, fərq edə bilmirəm. Bunu da məxrəcinin 0-a fərq edə bilmirəm, çünki məxrəcidə duran dəyişən yoxdur. Amma burada məxrəcidə dəyişən var. 2q - 6 fərqlidir 0 yazsam. x fərqlidir 63-ə böləcəm, edicə 3x3-dən fərqlidir. Deməli burada e bəndi oldu. 28-ci sual da bunun kimidir. 29-cu sualda deyilir ki, hansı xəttli funksiyadır? Xəttli funksiyanın düsturu y = kx + b şəklindədir. Hansı funksiya bu şəkildə xox xəttli funksiyadır? Deməli elə A bəndində 1/5x + 1/3dir. Burada k-mız 1/5, b-mız də 1/3dir. Deməli elə A bəndi özü də xəttli funksiyadır. D bəndində məxrəcdə x var, y-də də məxrəcdə x var, B-də də məxrəcdə x var, C-də də C-də də məxrəcdə x olduğuuna görə məxrəcdə x ça bu xəttli funksiya deyil. Ona görə olmadı. 30-cu sualda deyir ki, funksiyanın qrafikinə görə k və b-nin işarəsini təyin edək. Ə. Baxıram, funksiya 2-ci, 4-cü rübdən keçib. Qaydiya görə əgər k 0-dan böyük olarsa, 1-ci, 3-cü rübdən keçər funksiyamız. Əgər k 0-dan kiçik olarsa, 2-ci, 4-cü rübdən keçər. Deməli k-miz 0-dan kiçikdir ki, bizim funksiyamız 2-ci, 4-cü rübdən keçib. Y bəndidir və D bəndidir. İndi B-nin işarəsini təyin edək. Aydın məsələdir ki, e, x-a 0 verəndə y b olur. Çünki y = kx + b. x-a 0 verəndə y b olar. Əgər x-in 0 qiymətində y oxu mənfi tərəfdədirsə, baxın, x-in 0 qiyməti buradadır. Y oxu x-in e, üzr istəyirəm. Y, y oxu x-in 0 qiymətində mənfi istədə kəsildiyinə görə b də 0-dan kiçikdir çünki burada y, y mənfini alır. Yəni x 0 olanda y işarəsi nədirsə b-nin də işarəsi o olacaqdır. Doğru cavab olacaq e bəndi. Növbəti sualda, növbəti sualda deyilir ki, yox ikinci sualda deyilir ki, qrafika görə xəttin əsllığı müəyyən edin. Biz bilirik ki, y = kx şəklində olan funksiyanın qrafikidir çünki koordinat başlanğıcından keçib və buradakı k tangensə bərabərdir, tangens alfaya bərabərdir. Bucaq həmsalıdır. Bizim tangensimiz 120 dərəcədir. Deməli tangens 120 dərəcədə nəyə alır? 120 dərəcə ikinci üçb olduğuna görə mənfidir. Tangens 120 dərəcəni yazsam 180 - 60 bu olur tangens 60 dərəcə. Tangens 60 dərəcədə də kök altında 3 aldığına görə doğru cavab ediləcək C bəndi. Mənfi kök altında 3x 32-ci sual oldu C bəndi. 34 də həm iki qayda ilədir. Tangens burada müsbət alır, çünki iti bucaqdır və 60 dərəcə birinci rübdə. Birinci rübdə tangens müsbət 60 dərəcədə kök altında 3x-ı alır. Bu da A bəndi edər. O44-cü sualda deyilir ki, k-nın hansı qiymətdə funksiyanın qrafiki məfri -3, məfri -7 nöqtəsindən keçir. Yəni x-a bir dəfə -3 verəndə y -7 olacaq. Olacaq k - 2 / -3 = -7. k - 2 = 21. k də = 21-nə 2 gələcək, eləcək 23. Deməli k-nın hansı qiymətində? 23 qiymətində 44-cü sualın cavabı da E bəndi oldu. 35-ci sualda bucaq əmsalı olan qrafik bu nöqtəsindən keçən tənliyi quraq. Aydin məsələdir, çünki bucaq əmsallıqdır. Belədirsə, xətti funksiyanın qrafiki bu nöqtəsindən keçirsə, y bərabərdir kx + b şəklində olan xətti funksiyadan gedir söhbət. k-nı verib -0.4, x-imizi verib -2.5, lakin b-ni bilmirəm, y-imizi də verib 2.6. 0.4 * 2.5-ə vurduqda eliyəcək. 4-ü 25-ə vururam. 100-ün yüzdən sonraki rəqəm 1 eliyəcək. Müsbət olacaq, mənfi-mənfiyə deyəcək, müsbət olacaq. B = 2.6-ya. Deməli, B-miz, üzr istəyirəm, 1 + B = 2.6-ya. B də bərabərdir 2.6-dan da 1-i çıxacam. 1.6. Doğru cavab oldu C bəndi. K-miz budur, B-miz budur, X-imiz tap, Y-imizə olduğu kimi qalır. 35-ci sualda oldu C bəndi. 36-cı, 37-ci sualı bayaq dedik. 38-ci sualda deyilir ki, düz xəttli absis absisi ordinata bərabər olan nöqtəsinin koordinatları cəmini tapın. Absis ordinata bərabərdir o deməkdir ki, x y-ə bərabərdir. Ona görə y = 5/3 x y-ə bərabər olduğuna görə x-in yerinə y, -y, -y yazıram gələk, /4 y - 5də 3y = 4 yazsam, y-dən 5-də 3y-i çıxsam 5-də 2y 4dürsə, y də bərabərdir 5-i 4-ə vurub 2-yə böləcəm, edəcək 5*4=20, yarıya da böləndə 10. x-ımızla y-imiz absis-ordinata bərabər olduğuna görə hər ikisi 10'dur. Bunların ikisinin də cəmi, koordinatları cəmi deyiliyinə görə y-nə yx-ın cəmi, yəni 10-la 10-un cəmi edəcək 20 B bəndi. 40-cı sualda deyilir ki, qrafiklərdən hansı, hansı e, funksiya e, fun qrafiki hansı funksiyaya uyğundur? E, tərs funksiyadır, çünki para, hiperboladır qrafikimiz və 1-ci, 3-cü rübdə yerləşdiyinə görə k 0-dan böyükdür. K da burada e, k ilə verilməyib, belə konkret rəqəm verilib, tərs funksiyanın qrafiki E bəndinə uyğundur üçüncü tək, tək tərsin funksiyaya müsbət k də görürsüz 1 də burada 1 də müsbət olduğuna görə birinci üçüncü rübdə yerləşib bunu göstərir. Bunlar hamısı eyni cür qrafiklərdir. 42-ci sualda deyir ki, k və b-nin işarəsini müəyyən edin. Adi məsələdir ki, k-nın b birinci üçüncü rübdə yerləşdiyinə görə hər ikisinin işarəsi baxaq görək hər ikisinin işarəsi müsbətdir. 42-ci sualda a bəndidir. 43-cü sualda hər ikisi mənfi rübdə yerləşdiyinə görə, üzr istəyirəm, 2-ci 4-cü rübdə yerləşdiyinə görə hər ikisinin işarəsi mənfidir k da b də 0-dan kiçikdir. y bəndi 43-cü sualın cavabı y bəndi oldu. 44-cü sualda deyilir ki, a hansı qiymətində e, cütü təlin həllidir. Yenə adi qayda ilə həmçinin eyni tipli misallardır, eləyirəm. E, a-nı saxlayıram. x-in yerinə nə yazıram? x-in yerinə yazıram -1. olur a * -1 - y-in yerinə -8 = 4. -a/8 üz üstünə görünmədi. Mənfi e, müsbət 4 -a = 4-dən 8 çıxıram -4. a da bərabərdir 4-ə. a-nın 4 qiymətində. Bu da olur y bəndi. 44-cü sualda y bəndi. 45-ci sualda deyilir a-nın hansı qiymətində Eyni qayda ilə a-da x-ın yerinə 2-i, y-in yerinə -5 qoyub həll edirəm. Qrafikin apsis oxunu -2 0 nöqtəsində kəsdiyini bilərək a parametrinin qiymətini tapın. Apsis oxunu -2 5 nöqtəsindən 0 nöqtəsinə kəsirsə, y-in yerinə 0 yazıram, x-ın yerinə isə -2 yazıram. Olur 0 = a-nı -2-yə vura -2a - 2 + a - 1 0 = -a - 3, mənfi -a = 3-ə, a da = -3-ə. An hansı qiymətində? Ə, an, deməli, doğru cavab elədi, a-nın -3 qiymətində a bəndidir. 47-ci sualda bu o kimidir. 48-ci suala bax. Biraz fərqli sualdır. 48-ci sualda deyilir ki, qrafiki əsasən k - 2b-nin ifadəsinin qiymətini tapaq baxıram görürəm ki əvvəlcə e, x-a 0 verəndə y nə olub 3 olub. y bərabərdir k x + gələk, b deyil. x-a 0 verəndə y 3 olub. k = 0 + b. Deməli bimiz nə oldu? 3 oldu çünki x-a 0-əndə y3 olur. İndi yenə də yazıram y = kx + 3. Bu səfər x-a 1 verəndə y 0 olub. 1 0 nöqtəsi. X-a 1 verəndə olur k vuraq 1 k, k, k + 3 y olub 0. Burdan da k-nı tapıram -3. k oldu -3, b, b oldu 3. Bizə də k - 2b-ni istirir. Yəni -3 - 2 * 3 o da demək -9. Doğru cavab 48 də oldu. D bəndi. 50-ci sualda düz xəttin qrafikini göstərək. X-a 0 verəndə y 4 olur. X-a 0 verəndə y 4 olur. X-a 0 verəndə y 4 olur. 1C bəndidir. C bəndidir. Elə 50-ci sualda cavab C bəndidir. Çünki x-a 0 verəndə y-nin 4 qiyməti ancaq C bəndində olur. 0-ın üstünə gəlir y-i 4 eləyir. O da elə y=4 C bəndinə uyğundur təkcə. 51-ci sualda x-a 0 verirəm, 2-ni 0-a vururam, 0 y olur 6. x-a 0 verəndə, x-a 0 verəndə y oldu 6. C bəndi ilə D bəndi hər ikisi uyğundur. İndi baxaq ikinci. y-ə 0 verirəm, x olur -3. y-ə 0 verirəm, x olur -3. Bu da elə D bəndidir. Deməli 51-ci sualın da cavabı D bəndinə uyğundur. Daha sonra 52-ci sualda a və b hər ikisi mənfidir və modulca a modulca b-dən kiçikdir. Deməli normalda a normalda ayda a adı b-dən böyükdür, çünki modullarında mənfilərdə axı biz bilirik modulca kiçik olan böyükdür. Modulca kiçik olan a dəsə deməli mənfi olaraq a b-dən böyükdür və hər ikisi mənfidir. İndi qrafiklərini istəyir. Hər ikisi mənfi olduğuna görə qrafiklər üçüncü e 2-ci 4-cü rübdə yerləşəcək ya C bəndidir ya bəndidir. E bəndidir. 52-ci sualda. Daha sonra e, baxaq görək e, axı bizdə deyildi ki, modulca A < modulca B-dən, deməli A B-dən böyükdür. Çünki hər ikisi necə dədə? Hər ikisi e, B < A-dan və hər ikisi nədən kiçikdirlər? 0-dan kiçikdirlər. 0-dan kiçikdirlər. Buna görə A B-dən böyük olanda, A B-dən böyük olanda Grafik həmişə ümumiyyətlə hansı bölgə isə x oxuna yaxın o olur. Deməli ax bx baxın bu olmalı idi. Həqiqətən də gəlin qiymətlər verəyim. Məsələn x-a -1 deyirəm, b-y-a-ya -1 deyirəm, b-y-a da -2 deyirəm. Onda tutaq ki, olar y = -1x, o bunu da götürüb -2x deyirəm. Nöqtələri qoyanda məsələn x x1 olanda bax bu, bu birinci a-dır, bu b-dir x1 olanda y -1 olur. x x1 olanda y olur -1. Məsəl üçün x1 e, olanda y olur -1. Bunu götürək. bu nöqtə götürək x-in 1 y-nin -1. Sonra x-a -1 deyək. x-a -1 deyəndə -1 -1-ə dəyir, olur müsbət 1. Burda da y olur müsbət 1. Bir. Deməli birinciyinin qrafiki belə bir düz xətt oldu. Bu ax olanınçıdı. İndi x olanda -1, x olanda -1 y olur müsbət 2. X-a -1 deyəndə, x-a -1 deyəndə y olur 2. Bu da qrafiki belə keçəcək. Bu da BX. AX BX baxırsınız? Baxın gördüz Y bəndinə uyğunluq. 53-cü sualda deyilir ki, y = -3x + 2 funksiyasının qrafiki absis oxunu A0 nöqtəsində, ordinat oxunu isə 0B nöqtəsində kəsirsə A və B-nin qiymətini hesablayın. 1-ci y = x-a nə deyirəm? A deyirəm. y 0 olur. İkinci de ise x'a 0 veren y b olur. Y ne olur? B olur. Tablar yazmağa ihtiyaç yoktu. 0 3'e bölen de 0 olur. B ne oldu? 2 oldu. B oldu 2. Buradan da anı tapıram. Mənfi A, a bərabərdir. Mənfi 2 vıraq. 3-ə a da bərabərdir 6-ya. A oldu 6, B oldu 2. A ilə B-nin cəmini istəyir, buda elə 8. 53-cü sualda cavab edir 8. 55-ci sualda bayaqlar izah elədiyim kimi 55-ci sual 48-ci sualla eynidir, izahına ehtiyacı yoxdur. Sonra 57-ci sualda deyilir ki, a parametrinə neçə tam qiymətində qrafik ordart oxunu mənfi hissədə kəsdir. Eee, ordinat oxunu, ordinat y oxudur. Mənfi istiqamət hissədə, mənfi hissədə kəsdiyi üçün ordinat mənfi olacaq da. Yəni 0-dan kiçikdir. xax + üstə gələk a kvadratı - 14a 0-dan kiçikdir. Və hər tərəfdən, hər tərəfdən necə yazaq? A-nı çıxarsaq mötərizənin xarici nə olacaq? a * 2x + a - çıxaq, 14 < 0-dan. Mhm ən hansı kimi qiymət? aparılmışa qiymətində Ordunu doğunu baxın mənfi istəkəsməyə o deməkdir ki, burada nədir x sıfıra bərabərdir amma y-i mənfidir. Ona görə x-in yerinə 0 yazıram. Bu deyir elə, elə burdan götürək x-in yerinə 0 yazaq. Bu deyir a kvadratı - 14a < 0-dan. a çıxardıram mötərizə xaricinə a - 14 < 0-dan. Bu deyir a 0-dan kiçikdir və A, həmçinin 14-dən də kiçikdir. İndi nədir? 9 üzərində qeyd eləyək. Ədəd oxu üzərində qeyd eləsəm 0-dan 14 nöqtəsini neçə tam qiymətində dediyinə görə indi baxaq görək e, diqqətlə baxaq. Üzr istəyirəm uşaqlar, burda 3a kvadratı yazmalı idim. 14-ü 3-ə bölürəm. Bu da elə 4 tam 3/2. Aralıqdan bir rəyəm götürək, bir götürək. Biri qoyanda yerinə 3-dən çıxıram 14-ü mənfi elədiyinə görə bura ödəyir. Bura ödəmir, bura ödəmir. Deməli aralığımız oldu 0 4 tam 3/2. 0-la 4 tam 3/2 arasında isə tam qiyməti var. 1 2 3 4. Deməli 4 tam qiymətində. A-nın neçə tam qiymətində, 4 tam qiymətində. Bir də nəzər yetirək. Deyirik ki, y oxunu mənfi istiqamətdə kəsirəm. Y oxunu kəsirsə x 0, y-də mənfidir. Ona görə x-in yerinə 0, y-nin yerinə mənfi qoydum. Yəni cisidir 0 yazdım, həll etdim. Bugünük, bu günlük bu qədər diqqətinizə görə çox sağ olun. Digər tapşırıqlarda demək olar ki, zəhət etdiyim tapşırıqların hər birinə uyğundur. Burda baxın 64-cü sualda deyir ki, bu düz xəttin bucaq əmsalını tap. Bucaq əmsalını tap deyirsə, x-in yerinə -7, y-nin yerinə 4 qoyuram, a-nı tapıram. A-nı tapandan sonra da y = kx^1/5 şəklində gətirməliyəm. Bunu da sizə həvalə edirəm, özünüz edin. y = kx^1/5 şəklində gətirməliyəm. Yəni 41 - ax/5. Gəldim sonra e, digərlərini siz yazarsınız, çünki ola bilər ki, şey, şərhlərdə də dia siz başa düşməmişik. A qaldı yerində, x-in yerinə -7 yazım, üstəgəl 5 qaldı yerində, y-nin yerinə 4 yazım = 41.

3-ü bölürəm 5-ə, x + 41/5. Deməli bizim k-mız x-in qabağında duran 5/3-dür. 64-cü cavabda da 0,6 eləməli idi. 64-cü cavabda da 0,6-dır doğru cavab. Doğrudur. Bu günlük bu qədər. Diqqətinizə görə çox sağ olun.